İki ildən artıqdır ki, burada tarix bölməsində çalışıram. İllərlə tarix dərsi vermiş, Amerika Birləşmiş Ştatları tarixindən dərəcəsi olan mütəxəssislərdən ibarət bir komandamız var. Biz videolarımızı məsuliyyətli şəkildə lentə alır, bir-birimizin işlərini redaktə edirik. Məncə bunu sinif işi kimi qəbul edə bilərik. Xan Akademiyada gördüklərinizin hər biri təhsil tələblərinə cavab verir. Odur ki, müəllimlər əminliklə Xan Akademiyadakı videolardan, məqalələrdən və ya çalışmalardan istifadə edə bilərlər. Şagirdlər də həmçinin imtihanlara hazırlaşmaq üçün bizim web saytımıza nəzər sala bilər. Həmin dövrdə insanların dünyanın düz olduğunu düşündüyünü iddia edirlər. Bu olduqca yanlış fikirdir. Biz hazırladığımız bütün materialların əlçatan və əyləncəli olmağını istəyirik. Bununla da məncə şagirdlər tarix kitablarını oxumaqla kifayətlənməyib, bizim materiallara da həvəslə yanaşacaqlar. Burada Amerika tarixinin ən sevdiyim dövrü olan Qızıl dövrü göstərəcəm. Burada tarixin ən böyük sualları ilə qarşı-qarşıya qalırıq və həmin sualları böyük həvəslə araşdırmaq şansı əldə edirik. Amerika tarixindən kinayəli ada sahib olduğu üçün bu dövrü ən sevimli dövr hesab edirəm. Maraqlıdır. Ümid edirik ki, tarixin sıxıcı bir fən olmadığını şagirdlərə göstərə bilərik. Tarix çox maraqlı fəndir.